Süni intellekt tənha insanlara yoldaşlıq təklif edə bilər. Robotexnika mütəxəssisinin sözlərinə görə, süni intellekt texnologiyası beynəlxalq tənhalıq epidemiyası fonunda tənha insanlara yoldaşlıq edəcək. Sheffield Universitetinin kognitiv robotexnika professoru Toby Prescott süni intellektin psixologiyası adlı yeni kitabında süni intellektlə insanların münasibətini sosial qarşılıqlı əlaqə formaları ilə dəstəkləyə biləcəyini təsdiq edib. Tənhalığın insan sağlamlığına ciddi şəkildə zərər vurduğunu sübut etdikdən sonra professor Prescott süni intellekt texnologiyasındakı irəliləyişlərin həll yolu təklif edə biləcəyini iddia edib. O deyir ki, insanlar tənhalığa sürüklənə bilər. İnamları azaldıqca əlaqələr də kəsilər. Süni intellekt isə insanlara ünsiyyəti təkmilləşdirmək üçün kömək edəcək və onların psixikasını qorumağa dəstək olacaq.